Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septem kanalına baxırsınız. Bu ekranda gördüyünüz Pasiak CJ'dir, mən isə Septem və GTA San Andreas Definitive Edition seriyasına davam edirik. Axırıncı dəfə bu CJ'in bacısının sevgilisi ilə tanış olduq. Bəli, bizə, onun bratvası bizim üstümüzə xox gəlirdi. Nədir bu? Hə, güllə atmağı öyrədir. Baş sən. Nə gündə yalan. Nəysə, o Sezardı, Mezardı onun adı, onunla tanış olduq. O da dedi ki, gəl bir arada küçə yarışlarına falan. Biz təbii ki, küçə yarışlarına falan getmirik. Və bu xiyar burada nə qazır? Demə, pomidor əkir. Nə axtarsan, amıq? Ağarsan, qəbir qazsan. Ra, dara qoymuşam, bilmirəm. Nə, suyu, bilət. Nə su, xiyar, adam su qazır. Hə, nə olub? Aha, nə deyir bu? Nə olub, brat, mən qoşuluram. Nə dviz miviz var? Niga, kahar olsun. Mənim gözümə yaxşı dəymirsən, niga deyir. Nə baş verir? Davay, nə axtarsan, bləd? Nə, nə olub? Nə gözləyirsən daha doğrusu? Bu nədir belə? Davay, min çəri. Min çəri, bləd, min maşını. Paktos, raxta, bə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 
deyim. Yaxşı. Bu işe böyle maraqlı şey oxuşur. Ay, öz aramızdır. Kəsət düşük buradan. Real hayatta böyle şey təkrar eləməyin. Böyle kəsə düşməyin. Məsləhət görmürəm. Kim da gəyirir radioda? Ay sağ, davam. Bu mahnı bu üçə başqa məsələ. Oy, maşını görmədim. Aha, polis sözünü maşının altına attı, mən heç nə eləmədim. Gördünüz də yəqin ki. Yox da, gəlmə, da nə olar gəlmə arxamca, xahiş eləyəm. Aha, çatdıq. Buradan nəsə silah götürməliyik. Davay brat, deyil, içəri girdik, silahı götürdük, çıxdıq, ninja kimi. Polisə baxın arxa fonda. Hə, evə gir, davay. 6 dəqiqə vaxtımız var. Bu xaladelik, uy bilə, bu nə dola? Bu maskasına bax. Aa, göz açıq yatır ki. Aha, nə saxtarmalıyam, nə? Aha, bu da axtardığım. Burası bu tərəfdən yox. Demədin kontrolu. Kontrol basılı saxlayıb gedirəm də. Aha, so, bir dəfə, bir dənə bu. Aa, xiyarın, qoca kaftarın evindən silahları uğurlayıb aparıq bura. Aa, çatdım. Ala. Aa, götür görüm. Abi, so, bir dənə idi o. Ha, başqalarını axtarmalıyıq hoca. Hapta gördüm. G
Götür damıq. Həbsə götürdü. Aa, bu. Götür damıq. Götür damıq. Ha, kontrol bası saxlayıb yeriməliyə. Onda səs-küy salmırıq. Am, çatdı, çatdı, çatdı. Cəməli izah eləmiyiblər axı oyunda. Pişo, yenə var. Yaxşı. Aha, deməli yəqin ki, ikinci mərtəbədə düşəcək. Düz tapdım, düz tapdım. Kişi orada yatır, dünyadan, aləmdən xəbəri yoxdur. Mən də qorxuram, nəsə səs eləməyə birdən oyanar. Ona bax, evində saxladığı şeyə bax, bilət. Nədir bunun adı? Tank əleyhinədir, pexota nə bilim, nədir o tüfəngin adı, silahı. Ha, yenə nəsə giv axtara bilərəm və ya qayda bilərəm. Gəlin, daha gəlmişkən bir dənəsini də götürək. Niyə də yox? 3 dəqiqə, 4 dəqiqə vaxtımız var hələ. Uzaq başı oynayacaq, qaçacaq da. Bu arada kişi orada yatır. Yəni, bunu götürək gedək bəsdir. Artıq tamah baş yarar, bir dənəsini götürək bəsdir. Kaftarın xorultusuna bax. Bütün evdə eşidilir. Havada yeriyirəm. Ya qorxumdan havada yeriyirəm. Şo, getdik. Ə, getdi, bəsdi. Artıq tamah baş yarar. Sür getdik. Bu kimdə la? Sən orada nə gəlsən, amıq? Hə, bu indi gəl bizi qoruyur da, yəni. Mən bu missiya belə xatırlamıram, axı, bu missiyanı. Mən bildiyim qədər burada nə uğuruyurduq, nə bilim, televizor falan, bahalı əşyalar. Yəni, mən gərək elə deyildi bu. Mən eləmədim, öz elədi. Bu da öz elədi. Yaxşı, deməli, uğurladığımızı aparıb düşürməliyik. Hara düşürməliyik, dedi əslində. Sadəcə, mən təbii ki, əhəmiyyət vermədim onun danışığına. Ona görə də heç yadımda deyil, hara düşürməliyik. Oy, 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 qəşək. Uğurladıq silah... Deməli, o qutuların içindəki silahlardır. Silahları uğurladıq. Aparırıb, düşürürük hansısa. Deməli, xaricdə belə bir temalar var. Qaraş fason skladlardır, kiçik-kiçik. Elə bil... Bu oyun xiyardır. Bu mənə incənəz başqa yer göstərirdi axı. Yaxşı, nə biləm, bağ idi yəqin ki. Hə, deməli, xaricdə, məsəlçün, Amerikada falan adam gedir, məsələn, öz adına qaraj ala bilir. Qaraj dediyimiz, hə də qaraj, bildiyin qarajdır. Səliqəli şəkildə. Və istədiyin əşyaları orası qoya bilirsən də, məsəlçün, Lüboy, mənim random, təsadüfə mebel tutaq ki. Get, qoy, sən heç kim heç nə deyəsi deyil və həmən o qarajları sonra qoruyurlar. Və bunun kimi bir şeydir, və görsünüz. Və belə fəzalardır, qarajlar. Alırsan, olur sənin. İstədiyin əşyaları doldurursan. Və elə oldu ki, bir ara xeylə adam bütün bu qarajları bağlı şəkildə satdı. Heç içinə baxmadan da, içində nə var, nə yox.
Və YouTube-da falan, TikTok-da yəni ki qarşınızda çıxır ki, adamlar alır həmin o qarajları su qiymətinə. Açır karpkaları axtarırlar, görəm bəlkə qiymətli nəsə çıxdı da, antik var falan. Ha, deyək gecələr oğurluqla məşğul ola bilərsiniz. Evə girirsiniz, oğurluq edirsiniz. Belə bir maşın lazımdır. Məşğul olacağım oğurluqla? Yox. Təbii ki, yox. Rahat, davay bax, yorğunam sonra görüşərik. Hə də. Buxarlandı. Buxarlandı. Dənə, sən niyə lüt gəlsən? Sən niyə lüt gəlsən? Qorxağa bax. Dedim, niyə lüt gəzirsən? Uyda, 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 çox oldu, çox oldu. Çox şey oldu. Aa. Aa, mən elə bildim o məni şey eləyəcək, Türkün məsəli, maşına mindirib aparacaq istədiyim yerə. Nəysə, fikir verirsiniz, xəritədə 3 dənə yer var. Gələ biləcəyimiz cıvı, bısı, bir də rı. Biz təbii ki, rıya davam edirik bu xiyarın missiyasında. Nəysə, xiyar mənə ləzzət eləmir. Mən fürsat axtarıram ki, bunu öldürüm. Hansısa missiyada, gülmək üçün, təbii ki. Alçaltmaq istəyirəm o gələni. Aha, bu ara yerlə girək. Buna da bu xiyarın missiyası. Sadəcə belə deyim də, sizə növ... Hayda bu. Növbə ilə keçmək istəyirəm missiyaları, yəni. Məsələn, S-i keçdiyində yeri keçək axıra qədər, sonra o sıvıdı, cıvıdı, onu keçərik. Hə, bunun adı Rider-dı. Aaa, bu nəsə babat bir şey bişirib, bişirib dediyimiz narkotik bişirib. Və onu bas. Qazıb gizlədib. Aaa, polislərlə işləyir bu. Qaşa ilənir, nə ilənir, pişirsən? Mənimki nə, mənimki anı? Sənki şal, nəsə, eləməyəcəm, şal, zarafat. Bu nə dala? Arvadım xoşlayır bir şeyi. Anyway, there's a train gonna make an unscheduled stop just down the way. It's got a, how you say, little something something on board for you boy. Nə baş verir Allah, heç nə başa düşmürəm. Oğraşdığında nə deyirsə başa düşmürəm. Hələ o birisinə bax, arxa fondakı babaş oxşuyur. Catch you later, homeboys. Asshole. Oh, Carl. Try not to kill any more respected police officers. Please. Crime has certainly gone up since you got that kid. Just doing my part for the community. Ha, konkret heç nə başa düşmədim. Biriniz başa düşdüsə bir dənə rəylərdə yazın da nə olar. Nə baş verir ala. Hə, indi biz gedirik nəsə qatar, deyir qatar tərəfə sür. Qatardan nəsə oğurlama missiyası. Deyəsən yadıma düşdü. Belə qatar yolundan sürük, qatarın yanından oğurlamaq üçün nəyisə. Hə, o da olmur. Mən belə bir şey xatırlayıram. Yəni, bildiyim qədər odur. Burası uzaqdakı nədir, bir dənə onu vuraq uzaqdan. Bu bir. Vəso. Elə bu. Elə bu. Aha, deyir balastlardan qoru. Aaa, qoru da sözdür mü? Hamısı uçdu pox kimi o tərəfə, bu tərəfə. Vəso? Ha, qatarın arxasına min deyir. Dırmaş. Dırmaşdım. Ey, minə burdan dırmaşmalıyam da ilə. Aha. Ona damıq deyir. Brat, keyf elə arxandayıq. Pasiya qaba. Bu nə deyini atdığım? Bu nədir ki indi?
Bu ne içindi? Aa, bunu atmalıyam. Bu bizimkidir. Allah ilə biləm düşman da istəyirəm bayaqdan vuram ki öldür, ölsün. Mən də bayaqdan deyirəm xiyar şey niyə yıxılmır? Söv brat deyə daşıya bildiyim bu qədəm. Aha, mindik. Oy bilə, 3 ulduz. Hələ ki ən çox qazandığımız 3 ulduz olub da, yəni indi. Şo? Ha yox. Yox, ha yox, şo deyil. Demək ki, polislərdən qaçmaq lazımdır. İmkan verin də polis bəylər. Bay, siz bizi görmədiniz, biz də sizi görmədik. Fikir verin, polislərin göz qalanında girdik kraska. Fikir verin, polislərin düz qabağında girdik. Bu oyunun absurdluğunu sevirəm. Düz polislərin qabağına girdik kraska yerinə, kraskanı dəyişdik, vəsə, bizi tanımırlar indi. Konkret demədi ya oyun. Təbii ki, belə qeyri-adi məntiq gözləməməliyəm bu oyunda, prosto, yəni, bilirsiniz, adam 23-24 yaşında bu oyunu oynayanda yəni, bir başqa hisslər keçirir, nəinki uşaq vaxtı. Ki, bilə, mən bundan kayıt tuturdum uşaq vaxtı. Amma bir o bəxş elədiyi o nostalji hissi hər şeyə dəyər. Qəşəy, hörmətimiz artdı. Girək təzdən, davam eləyək. Sam əmini əmidən oğurluyuruq. Nə olub, dəmlənmisən deyir, dəmlənib bu deyir. Ya bu dəmlənib, Aaa, CJ. De görüm, niyə məktəbi bitirməmişəm? Bəli, çünki narkotik satırdın 18 yaşdan, ona görə. Yox, ona görə yox. Aaa, bu məktəbi. Ha, yox. Müəllim bal aslanın rənglərini geyinir deyə müəllim basıb çırpıb. Ayaq edir, mən çox ağıllıyam məktəb üçün. Aşın, bu dəmlənif də başa düşürsünüz. Bu gedib, bu yüzündə deyə, bu kosmosdadır. Aa, bizim CJ çəkmirmiş. Yaxşı, gedirik yenə nəsə oğurlamağa, içsinə nəhlə, içsinə pox, nəhlə sayşı o şeytan. Ocean Dogs, dəniz doklarına gedirik, bilə, heç xoşuma gəlmirə, bu get-gedə yaman böyük şeylərə pirsəliyir, meşdiyir. Bu, axırda yanacaq da, başa düşürsünüz. Bu, axırda Icarus kimi olacaqdır, Icarusun hekayəsini bilirsiniz. İkarusun oğlu, yoxsa İkarus elə oğludur. Nəyisə, babşım, bir dənə xiyar olur, belə ağılı xiyar olur. Bunu, bilək, nəyisə görə zindana atırlar, daha doğrusu qalada bağlayırlar, uzun, hündür bir qalada bağlayırlar. Oğlunla bir yerdə. Bu xiyar da deyir, nə araq, necə qaçaq, həmən qalaya quşlar həmişə qonurmuş. Quşlardan tutub lələklərini qopardıb, Şamın mumunla da birləşdirib, Qənətlər düzəldib özünə və oğluna. Hansı Icarusdur bilmirəm orada. Hə, heç nə, bu xiyarla uçanda oğluna tapşırırdı ki, amıq, çox belə havaya qalxma günəşə tərəf. Günəş əridəcək yoxsa qənətlərini, çünki mumla düzəldib də. Bir tərəfdən də deyir ki, suya yaxın durma, çünki suya yaxın dursan, çünki dənizin üstündən uçurdular. Suya yaxın dursan, qənətlərin su olacaq, poxulasın da, yəni, boğulasın. Heç nə, bu xiyar da deyir, yaxşı, okey. Oğlunla bir yerdə uçurlar göydə, uçan vaxtı oğlu qudurur, qalxır göyə, göyə qalxanda özünü itirir də. Günəş əridir mumu, qənətlər tökülür, suya düşür oğlan, ölür, boğulur. Atası da kömək eləmir, çünki baxır bilə deyə, bu loxu nə inirəm mən, yəni.
Daha doğrusu da atası dayandırıp kömək eləyə bilməyib öz oğluna. Uyla. Biz şeyə gedirik, hərbi bazaya. Qəşək. Aha, indi biz o bir tərəfə getməliyik də. Biz o bir tərəfə necə gedək? Yaxşı. Açığı desəm bilmirəm. Yəqin ki maşınla vurmalıyıq da. Mən ağlıma ilk yox, minə bilmək. Ha, deməli o bir tərəfdən. Qalxdamıq. Hə. Hey, stop where you are. Let's go, bitch. Wow. Kim vurursan gülləliyirsən? Bu iş. Ala təsərrüfatından. Evet, canım kurtardı axı. Uf, getdi. Polislərin düz yanında eləyirik təbii ki bunu və polislərin dünya aləm. Hardan? Hə, indi bunlar hücum eləyəcək bizə böyük ihtimal. Mən də burada. Aha. Ay, axla da onları. Shit, CJ. Shit. Rideri deşik elədilər. Ha, mən daşımalıyam sandıqları. Oğraşdığa bax, məni işlədir. Əslində zəhləm gedir bundan, mən yadıma düşdü. Ayda, zəhləm gedir bu şeydən. Xatırlayıram, hələ də bu missiyanı xatırlayıram da. Ayda, nifrət edirəm. Nifrət edirəm bu hissəyə. Bu missiyaya nifrət edirəm. Bilirsiniz niyə? Uşaq vaxtı bu missiyayla bağlı çox pis xatirələrim var. Bu missiyanı mən bəlkə 5 saat keçmişəm də. İndi uşaq vaxtı nə qanırdım bu nətər idarə edirlər. Və indi ilk dəfədən qandım, başa düşdüm ki, nətər oynayırlar bunu. Plusdakı bir-bir götürmək lazımdır. Yox, sağ ol. Biraz belə qala. Hop. Uşaq vaxt daha çətin gəlirdi bu. Belə bilsiz. Xatırlayıram hələ də. İnternet kluba getmişəm. İnternet kluba getmişəm. Nə biləyim, dedim, düşündüm ki, yarım saat biraz oynayım. Gəldim bu missiyaya qədər. Təbii ki, məndən əvvəl kimsə oynayıb bu missiyaya qədər save eləyib. Hə, heç nə, gəlmişəm, bilet, bir dənə burada bilsiz nə qədər ilişib qalmışam. Belə cəhənnəm idi, indi uşaq vaxtı cəhənnəm idi. Dən, deyir, arxada yenə var. Arxada harada, çöldə. 1-2, hə, okey. Bu arada bu nə qutulardı belə, indi hərbi baz atsa, yəqin hərbi sursat zatdı. Prosta bir fikirləş ki, elə bir şəhərdəsən ki, hərbi bazaya girmisən, hərbi sursatları uğurluyursan və bir dənə də adi, nə bilim, hansısa küçədə bir dənə xiyarın biri bir dənə adi tapança ilə digər əskərlərə qarşı və əskərlərin burnunun altından uğurluyuruq hər şeyini. Heç nə də eləyə bilmirlər. Davay CJ, bəsdir. Ha, mən sürməliyəm, təbii ki mən sürməliyəm. Düş görüm amıq. Hə, öldüm. Getdik. Təbii ki, mən sürməliyəm. Təbii ki, bütün işi mən eləməliyəm. Çünki Ryder lox tapıb. CJ loxdur. Başa düşürsünüz? Bəli, CJ lox. İşlədirlər bütün bu... Ah, bo. Üstünə bax.
Yox, deyir Ryder'a bu kutunu atmaq üçün haş vur. Yox, yox, kutu zad atma. Canımın bahasına kutu bile teşələmişəm, öyle bir de deyir at. Tökülür sizə. Deyəsən nəyisə səhv döndüm ə. Blə, yo, ay yox, dönə biləcəm qabaqda. Qəşəy, çox sağ ol. Polis əmi qoyma, bizi güləliyirlər. Yox! Ryder, sənin ananı da Ryder. Bu arada qutun biri düşdü də gördünüz. Xahiş elə ma... Ryder history, Ryder hekayə oldu. Nəysə, ikinci cəhd eləyirik. Qoy, görək. Görməmiş, hə? Kameraya bax. Nəysə, ikinci cəhd eləyirik. Qırmızı maşın görmürəm. İndidən partladardım yoxsa. Nəysə. Gel gidək. Peyda olacaqlar aradansa. Hə, oradan. Aha, yaxşı. Oy, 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 oy. Heç xoşuma gəlmədi onların sürməyi. Nəysə, bu dəfə bunları loxlamağa çalışaq. Aha. Təbii ki, qruzavoy maşın olmalıdır hansısa. Bunlar bizə yarıb çatdıraq, heç ləzzət eləmir. Qəşək, qəşək! Qəşək! Yox, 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 partlama! Burnumuzun altında az qala partlaya bilə, tip keçən dəfə xiyar öldü bu arxadakı. Bu dəfə də ölməsin. Save eləmək də olmur. Fırsat düşmüşkən Dallaslardan da bir nəfər əzdik. Yox, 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 yox. Risk power at eləmək bizə düşmür. Aha, bu xiyar elə yerdə saxladı ki. Ha, çıxdı getdi ala. Pes elədiniz, bezdiniz, ta burada indim də. Şövrat, poxtaydıq az qala, yaxşı qutardıq, ucuz atlattıq türlər demiş. Vso? Vso? Ha, hörmət qazandım, bəs silah? Bu, burada şey yığdım, gətirdim, mənə heç nə düşmür. Gəlin hələ buradan ev alaq, pulumuz satır onsuz da. Hanı bu yaşıl işarə? Nə qədəm, 10.000, al. Property, vso! Vso, vso, vso. Məhəlləmizdən köçdü, indi artıq burada evimiz var. Pulumuz var da. Nə qış evdə ola? Bələ əsr bir nəfərik. Vəb istəyir, ay, öz aranızdır, qəşəngdir. İndi bu hansı çıxışdır, hansı qardirobdur. Çıxış budur yəqin ki. Qəşək, qəşək. Qəşək, indi bir dənə sual. Hə, da bizim evimiz o tərəfdədir, ikinci, yaxşı. Yaxşı.